Pitaçoka gedirik. Yox, Bayıl parkına. Ay da nə olar Pitaçoka gedək də, ora daha yaxşıdır. Yox, Bayıl parkına gedək. Mən Pitaçok Biz istəyirəm. əvvəldən danışdıq, Bayıl parkına gedirik. Amma Pitaçok daha yaxşı yerdir axı Yox. piknik üçün. Bayıla gedirik, Bayıl parkına. Bu gün də hava yaxşıdır, deyə dünənki kimi. Yox, dünənki kimi deyil, bugün hava daha soyuqdur. Mən elə deməzdim. Hava istidir. Yox, bugün daha soyuqdur. Bax. 1% aşağı. Dərəcəyə faiz deyən epileptoid deyil, disleksiyadan əziyyət çəkən sadadır. Sən bunu necə hiss eləyirsən? Mən hiss eləyirəm. Vsyo, Sada, elə burada oturaq. Burada. Hə. Burada olar oturmaq. Məncə onlar da piknik eləyirik də, nə var ki bunda? Dəqiq qayda qanunlara falan baxmısan? Əşi, nə qayda qanun, bəsdir görək. Piknik eləyirik də, otur. Yaxşı, dayan. Hə, olar, otura bilərik. Sən bilirsən də biz buradan çıxıb işə getməliyik. Əşi, nə fərqi var? Oturmuşuq da özümüz üçün. Neçədə çıxacağıq təxminən? Bilmirəm dəqiq. Sən necə məsuliyyətsiz laqeyd adamsan? Bayaqdan da sən yol verirəm. Bezdə mən uca belə şey olar. Əgər siz də hansı şəxsiyyət tipinə aid olduğunuzu bilmək istəyirsinizsə, eyni zamanda hansı psixoloji sindrom, kompleks və sevgi dilinə sahib olduğunuzu bilmək istəyirsinizsə, məndən psixoloji portret sifariş edə bilərsiniz. Hələlik.